Hello everyone, herkese salamlar. 6. Sevinci Liseli dersliğinin 52. dersini keçirik. Unit 6, Lesson 8, 6. bölümü, 8. ders. Time to watch, izləmək vaxtıdır. Siz buradakı QR kodu skan etməklə video şarxı izləyə bilərsiniz. Əgər artıq izləmişsinizsə, gəlin oradakı diyaloğu oxuyaq və tərcüm edək. Hey guys, hey uşaqlar. I have something very important to tell you. Mən sizə çox vacib bir şey deməliyəm. What's up, Nur? Nə olub, Nur? You can't imagine what's happening in the oceans now. Siz təsəvvür edə bilməzsiniz ki, hal-hazırda okeanlarda nə baş verir. There is an island in the Pacific Ocean and it's full of plastic. Sakit okeanda ada var və o plastiklə doludur. An island full of plastic... Plastiklə dolu ada, is it big, o böyükdür? Yes, it is, bəli. The island is 10 meters deep and there is 100 million tons of plastic there. Ada 10 metr dərinliyindədir və orada 100 milyon ton plastik var. This is terrible, bu dəhşətlidir. Seas and oceans are homes for a lot of animals. Dənizlər və okeanlar çox heyvanların evləridir. Oh no, all these animals eat plastic and die. Oh, xeyr, bütün bu heyvanlar plastik yeyirlər və ölürlər. Plastic kills about 100,000 animals every year. Plastik hər il təxminən 100 min heyvanı öldürür. I want to see fish, not plastic, in seas and oceans. Mən dənizlərdə və okeanlarda balıq görmək istəyirəm, plastik yox. The Ocean Cleanup Company started a big project in the summer of 2015. Okean təmizləyən şirkət 2015-ci ilin yayında böyük layihəyə başladı. They crossed the litter island with 30 boats at the same time. Onlar eyni zamanda 30 qayıqla birlikdə tullantı adasını keçdilər. All the boats had big nets sailing with them. Bütün qayıqların üzərkən böyük torları var idi. They collected 1.2 million tons of plastic. Onlar 1.2 milyon ton plastik topladılar. The island is huge. That's why it's hard to clean all the plastic. Ada nəhəngdir, buna görə də bütün plastikləri təmizləmək çətindir. What's a great project? Necə böyük layihədir? We all should do something to save our planet. Biz hamımız planetimizi qorumaq üçün nəsə bir şey etməliyik. Keçik tapşırıqlarımıza, birinci tapşırığımıza baxırıq. Look at the picture and discuss the questions with a partner. Şəkilə baxın, sualları yoldaşınızla müzakirə edin. Birinci suala baxırıq. How does this picture make you feel? Bu şəkil sizə özünüzü necə hiss elətdirir? Why, nə üçün? Deyə bilərik, it makes me feel very sad. Bu şəkil məni qəmləndirir. Because there are a lot of animals in the oceans and all these animals will eat this plastic and die. Çünki okeanlarda çoxlu heyvanlar var və bu heyvanlar plastikdən yeyəcəklər və öləcəklər. İkinci sualımız, where do you think this place is? Siz bu yerin harada olduğunu düşünürsünüz? Deyə bilərik, this place is in the ocean. Bu yer okeandadır. İkinci tapşırığa baxırıq. Watch the video and complete the sentence. Videonu izləyin və cümlələri tamamlayın. Videonu izləmişsinizsə artıq tapşırığı edə bilərik. Birinci cümləyə baxırıq. There is an island full of plastic in the ocean. Okeanda plastiklə dolu olan ada var. Hansı okeanda deyə bilərik? Pacific Ocean. Sakit okeanda. İkinci, sea animals die because they... Dəniz heyvanları ölürlər, çünki onlar nə edirlər? Eat plastic. Plastik yeyirlər. Üçüncü, the Ocean Cleanup Company started a project in... Okean təmizləyən şirkət layihəyə başladı. Nə zaman? Summer in 2015, 2015-ci ilin yayında.
Dördüncü, it's difficult to clean all the plastic because the island is. Bütün plastikleri temizlemek çətindir. Çünkü ada necədir? Huge, nəhəngdir. Üçüncü tapşırığa baxırıq. Say what these numbers refer to in the video. Videoda bu rəqəmlərin nəyi bildirdiyini deyin. Baxırıq, birinci rəqəmimiz 10, yəni 10 rəqəmidir. Bu haqda deyilmişdi ki, the plastic island is 10 meters deep. Plastik adasının 10 metr dərinliyi var. İkinci rəqəm 100 million, yəni 100 milyon rəqəmidir. Bu haqda deyilmişdi ki, there is 100 million tons of plastic on the plastic island. Plastik adasında 100 milyon ton plastik var. Üçüncü rəqəm 100,000, yəni 100 min rəqəmidir. Bu haqda deyilmişdi ki, plastic kills about 100,000 animals every year. Hər il təxminən 100 min heyvanı plastik öldürür. Növbəti rəqəm 30, yəni 30 rəqəmidir. Bu haqda deyilmişdi ki, the ocean cleanup company crosses a litter island with 30 belts at the same time. Okean təmizləyən şirkət eyni zamanda 30 qayıqla birlikdə tullantı adasını keçdilər. Və nəhayət sonuncu rəqəm 1.2 million, 1.2 milyon. Bu rəqəm nə ifadə edirdi? The ocean cleanup company collected 1.2 million tons of plastic. Okean təmizləyən şirkət 1.2 milyon ton plastik yığdı. Keçirik dördüncü tapşırığa. Talk to a partner. Yoldaşınızla söhbət edin. Tell him or her what you learned about the problem is one of the oceans. Ona okeanların birindəki problem haqqında nələri öyrəndiyinizi söyləyin. Bu da əlbəttə ki, sizin bugünkü dərsimizdən çıxardığınız nəticə ilə bağlıdır. Bugünlük dərsimiz də bu qədər. İzlədiyiniz üçün təşəkkür edirəm. Goodbye!